Salam əziz abituriyentlər, videoya xoş gəldiniz. Bugün 110 sınav kitabından ümumi sınav 6-ya baxacağıq. Onlayn dərslərə qoşulmaq üçün də WhatsApp nömrəmizi burada yerləşdirirəm. Başlayaq birinci sualımıza. X-in necə tam qiymətində bu ifadənin qiyməti tam ədəddir? Bu tip sualları necə həll edirdik? Ayrı-ayrı məxrəclərdə yazıb rahatlıqla tapırdıq. Birinci burada A-B, A+B düsturunu görürük. Bu X-in kvadratı. Çıxılsın 16 deməkdir. Üstünə gəl 41 bölünsün x. Bu da bərabərdir. X kvadratı. Mənfi 16 üstə gəl 41. Bu da olacaq. Haradasa 25 mi olur? Neçə olur? 25-ə oxşuyur. Baxaq. 30, 41. Bəli. Bölünsün x. Bu bərabərdir. Ayrı-ayrı məxrəclərdə yazıram. X-də x kvadrat. Üzərinə gəl 25 bölünsün x. Burada x-in biri ilə aşağıdakı x gedir. X üstə gəl, 25 bölünsün x qalır. Bundan sonra biz görürük ki, onsuz da buradakı x bütün tam qiymətlərində tamdır. Burada bir problem yoxdur. Problem bu kəsirdədir. Bu hər zaman tam ədəd olmayacaq. Məsələn, x-ə 3 versən, bu kəsr alınacaq. Ona görə mən 25-in bölənlərini yazmalıyam bura. 1 yaza bilərəm, 5 yaza bilərəm, bir də 25 yaza bilərəm. Bunlar natural hissəsidir. Təbii ki, natural demir. Deyir, x-in neçə tam qiymətində. Natural desə cavabımız 3 olacaqdır. Amma tam dediyi üçün həm də mənfi 1, mənfi 5, mənfi 25-i götürə bilərəm. Bu klasik suallardandır. Tez-tez bu suallardan görürük. Gəldim ikinci suala. Oturacağının diametri 12 cm və hündürlüyü bu qədər olan konusun tam səthinin sahəsini tapın. Bir konus çəkək. Belə eləyək istəyirsiniz. Təxmini belə bir konus çəkdik. İndi nə iş görməliyik? Oturacağının diametri 12-dir. Bunu aşağı indirirəm. Bu, bunun radiusudur gördüyünüz kimi. Oturacağı bilirik ki, bir dairədir. Deyir ki, diametri 12-dir. Diametri 12-dir isə radiusu 6 oldu. Avtomatik. Hündürlüyü də 4,5-dir. İndi buradan biz doğranı tapa bilərik. Pifaqor teoreminə görə. Burada 90 dərəcə var, hündürlük də axı bu. Pifaqordan getməmək üçün nə eləyə bilək? Düzdür, yenə Pifaqora gələcək. Amma Pifaqor ədədlərindən istifadə eləyək. Bir katet 4,5-dir. Digəri 6-dır. Hipotenuzu bilmirəm. Təbii ki, burada kvadrata yüksəldib toplayıb, sonra kök almaq olar. Bir də ki, diqqətlə baxsaq, bu 3 dəfə 1,5-dir. Bu 4 dəfə 1,5-dir. Onda bu da 5 dəfə 1,5 olar. Yəni, 3, 4, 5 üç bucaqda əslində bu. Bunu burada görsəz, bir xeyli qabağa düşürsünüz. 5 dəfə 1,5, 7,5. Deməli, doğranı tapdıq, 7,5. Konusun tam səthinin sahəsini istəyir. Buradan yazıram, S tam bərabərdir. S yan. Üstə gəl, S oturacaq. Yan səthinin sahəsinin oturacağının cəmi. S yan olacaq, pi, r, l. Düsturu bilirsiniz. Oturacaqdakı dairə demişdik, pi, r, kvadrat. Pi-miz elə pi-dir, işimiz yoxdur. Radiusumuz 6-dır, doğranımız 7,5-dir. Bu, L doğranı göstərir, yəqin ki, bunu da bilirsiniz. Üstə gəl, pi vurulsun, R-imiz yenə 6, kvadratı 36. 6 dəfə 7,5, 42, o da 3, 45. 45 pi, üstə gəl, 36 pi. Bu da olacaq 81 pi. Bu da oldu B variantı. Gəldim 3-cü suala. Üçüncü sual maraqlı sualı oxşuyur. Funksiyasının qiymətlər çoxluğunu tapın. Yəni, y-in alabiləcəyi qiymətlərdən söhbət gedir. Y bərabərdir logarifma. 2 əsasdan bizə verib ki, burada. 3 kosinus x üstə gəl 5. Deməli, 2 əsasdan nəsə? Söhbət əslində bundan gedir. Bunun alabiləcəyi qiymətlərə görə biz ümumi ifadənin də alabiləcəyi qiymətləri deyəcəyik. Gəlin, bunu aşağıda yazaq, görək bu nədir. 3 kosinus x üstə gəl 5. Biz bilirik ki, kosinus mənfi 1 ilə 1 aralığında qiymətlər alır. Yəni, mən belə yaza bilərəm. 3 vurulsun mənfi 1 ilə 1 aralığı, üstə gəl 5. Bunu vuranda nə alınacaq? Mənfi 3, 3 aralığı, üstə gəl 5. Bu da olacaq mənfi, daha doğrusu mənfi 3-ün üstə 5 gəlirəm, olur müsbət 2. Bir də 3-ün üstə 5 gəlirəm, bu da olur 8. 2, 8 aralığı. Bunu bir də başqa cür deyim. Bax, kosinusə 1 verərsən, ən böyük qiymət 3 üstə gəl 1, 3 vurulsun 1, 3 üstə gəl 5, 8. Ən böyük qiymət 8. Bir də mənfi 1 verərsən, 3 dəfə mənfi 1, mənfi 3 üstə gəl 5, müsbət 2. Demək ki, 2 ilə 8 aralığında qiymətlər alır. İndi gəldim öz ifadəmizə. Bu, hələ ki, logaritma 6 ifadə idi. Yəni, logaritma ən kiçik qiyməti 2 əsasdan 2 olar. Çünki bu ifadə ümumilikdə 2 aldı, ən kiçik. Bir də logaritma 2 əsasdan 8 ola bilər.
Ən böyük qiymət və ən kiçik qiymət. Bilirik ki, 2 əsasdan 2 bizə 1-i verir, 2 əsasdan 8 də bizə 3-ü verir. Yəni 2-nin hansı qüvvəti 8-dir? 3 qüvvəti. 1 ilə 3 aralığında bu qiymətlər aldı. Bu da C variantı. Gəldim 4-cü suala. Alfa və beta uyğun tərəfləri paralel olan bucaqlardır. Bu ifadə olarsa alfa çıx beta fərqini tapın. Demişdik ki, uyğun tərəfləri paralel yaxud perpendikulyardırsa iki hal mövcuddur. Ya bunlar eyni adlıdır, yəni bərabərdirlər, hər ikisi iti yaxud hər ikisi kordur, ya da müxtəlif adlıdır. Bu zamanda onların cəmi 180 dərəcə olur. Məncə bunların cəmi 180 dərəcə olacaq. Niyə? Çünki bizdən alfa çıx betanı soruşur. Əgər eyni adlı olsaydılar cavab 0 olacaqdı da. Çünki ikisi də eyni olsaydı fərqləri 0 olardı. Müxtəlif adlıymış. Buradan da yola çıxıb demək olardı bunu. İndi gəldim bu ifadəyə. Bunu biraz sadələşdirək. 3 alfa çıxılsın 2 beta. Ümid edirəm yazı çox açıq görünmür. Daha belə şəffaf görünür gözümə. 5 alfa çıxılsın 2 beta bərabərdir. Buna 9-da 5 yazıram. Adi onlu kəsirlərdən bilirik ki, bu 4-də 5, 9-da 5 deyə yazılır. Çarpaz vursaq nə alınacaq? 9 dəfə 3 alfa olacaq 27 alfa çıxılsın. 9 dəfə 2 beta 18 beta. Bərabərdir. 5-i vurdum 5 alfaya. 25 alfa çıxılsın. 5 dəfə 2 beta. 10 beta. Ondan sonra nə edək? 25 alfanı bu tərəfə gətirib 27 alfadan çıxacaq. Qalacaq 2 dənə alfa. Mənfi 18 betanı da sağ tərəfə aparıb mənfi 10 betanın üzərinə gəlsək olacaq 8 beta. Hər tərəfi 2-yə bölsək bir dənə alfamız 4 betaya sən demə bərabər imiş. Alfamız 4 betadırsa gətirib burada istifadə edirəm. Alfanın yerini yazıram 4 beta. 4 beta üstə gəl beta oldu 5 beta. Bərabər 180 dərəcə. Bu o deməkdir ki, bir dənə betamız 36 dərəcə imiş. Beta 36-dırsa, alfa da ondan 4 dəfə böyük idi. Alfa da olacaq 4 dəfə 36, yəni 144. Bizdən nəyi istəyir? Alfa çıx betanı. 144-dən deyir, 36-nı çıx. Bu da 108 olmalıdır. A variantı. Bax belə, maraqlı sual idi. Gəldim 5-ci sualımıza, həndəsi silsilə. Deməli, bizə B1-i verib burada. Müxtəlif cür yanaşmaq olur. Yəni, bunu tam parçalamaqla da gedirdik. B1-imiz 5-dir. B6-mız isə 150-dir. Bunlardan istifadə edib Q-nu tapa bilərik məsələn. Deyə bilərəm ki, B6 bərabərdir. B1 vurulsun Q üzərində 5. Məsələn. Buradan da Q tapılır. Yaxud da Q-nun düsturu var da 6 çıx 1 Q-nun qüvvətində yazılır. Yəni Q üzərində 6 çıx 1 bərabərdir. B6 bölünsün B1. Elə eyni düstura gəlib çıxır onsuz da. Necə istəyirsiniz yazın təbii ki. Buradan B6-mız 150-dir, B1-imiz də 5-dir. Burada Q üstü 5 alınıb. Burada nə alınacaq? 150-ni 5-ə bölsək, 150 idi, 160 idi. 160-ı 5-ə bölsək, 32 alınır. Q üstü 5, 32-dirsə, demək ki, Q 2 imiş. Yəni silsilə vuruğumuzu 2 tapdıq. İndi nə istəyir tapacaq? Məsələn, B4-ü istəyir. B4 bərabərdir, B1 vurulsun, Q üzərində 3. B1-imiz verilmişdi, 5-dir. Q 2 idi, 2-nin kubu. Yəni 5 dəfə 8, cavabımız 40. Bu da oldu Y variantı. Gəldim 6-cı suala. Nota bir vərəq qoyaq. Rahat yazaq. 6-cı sual. Sual buradadır, onda mən bunu belə edeyim. Oy, bu da alınmadı. Necəsə yolunu tapacaq. Deyir ki, sinus 40 dərəcə üstə gəl, kök altında 3 kosinus 40 dərəcə. Bölünsün sinus 80 dərəcə. Bunu yazıq. Aha, belə yaxşıdır. Deməli, sinus 40 dərəcə. Nə iş görəcəyik? Birinci, burada kökücü görən kimi hər tərəfi 2-yə bölmək ağlıma gəlir. Yəni, bax, belə yazacağım. Yuxarını 2-yə bölürəm, aşağını da 2-yə bölürək, eyb yox. Olacaq deməli, 2-də 1 sinus 40 dərəcə üstə gəl. Kökücü də bölürəm 2-yə. Kök 3 bölünsün 2, kosinus 40 dərəcə. Aşağını da 2-yə bölürəm. 2-yə bölürəm əvəzinə 2-də 1-ə vururam demək daha yaxşıdır təbii ki. Çünki burada baxın, hər tərəfi 2-də 1-ə vurmuşuq. Surəti də 2-də 1-ə vurdum, məxrəci də. Onsa da misala ehtiyac yoxdur, ardına buradan baxaq. Bu sual tipləri məşhur sual tipləridir. Niyə 2-yə böldüm? O da hardan ağlıma gəldi. Bax, sinusun əmsalı 1-dir, kosinusun kökü 3-dür. 1-in kvadratı 1, kökücün kvadratı 3, elədi 4. Kök altına 4 yazırdıq, çıxırdı oradan 2. Bunu yəqin ki, abituriyentlərin çoxu bilir bu düsturu. Oldu 2. Deməli, hər tərəfi 2-yə bölürük. Bundan sonra nə edirəm? 2-yə böləndən sonra 2-də 1-ə deyərəm, məsələn, ya sinus 30 deyərsiniz, ya kosinus 60 deyərsiniz. Məsələn, sinus 30 deyə bilərik biz buna. Bu da olacaq kosinus 30. Əgər buna kosinus 60 desəydim, bu da sinus 60 olacaq. Çox bir fərqi yoxdur, yəni eyni düsturda onsuz da. Bir dəfə sinusdan, bir dəfə kosinusdan alınır. Burada aldım sinus 30 dərəcə, vurulsun sinus 40 dərəcə.
üstə gəl, kosinus 30 dərəcə, vurulsun kosinus 40 dərəcə. Aşağıda da 2 də 1 sinus 80 dərəcə var, bərabərdir. Bax, bu kosinusun düsturudur. Alfa çıx, beta düsturudur. Əvvəl kosinusu yazırdıq həmişə, sonra sinusu. Ortada cəm varsa çıxırdıq. 40-dan 30-a çıxacam, olacaq kosinus 10 dərəcə. 2 də 1 sinus 80. İndi biz burada nəyi bilməliyik? Biz bilməliyik ki, alfa üstə gəl beta, əgər cəm bizə 90-ı verirsə, kosinus alfa bərabərdir sinus beta. Yəni, bu iki bucağın cəmi 90-ı verdikdə bunlar bir-birinə bərabər olur. Bu, eyni zamanda tangens və kotangens üçün də keçərlidir. Tangens alfa da bərabərdir, kotangens beta. Nə demək istəyirəm? Qısaca deyim. Məsələn, kosinus deyək ki, biri sizə dedi ki, 41 dərəcəni sinusdan ifadə edir. Siz deyəcəksiniz ki, sinus 90-a tamamlayan nədir? 49. 80-90. Bəli. Biri deyəcək ki, məsələn, tangens, yəni bilim, kotangens deyək, eyb yox, tangens dedik. Tangens, məsələn, dedi ki, 17 dərəcə. Kotangens neçə dərəcədir? 90-dan çıxırsan 17-ni, 80, 73 dərəcə deyirsən. Bax belə. Deməli, 90-a tamamladıq. İndi buradan da sinus 80-in yerinə mən əslində 90-a tamamlayan nədir? 10 dərəcə. Demək ki, mən bunun yerinə elə kosinus 10 dərəcə yaza bilərəm. Kosinus 10-lar getdi, qaldı 1 böl 2-də 1. 1 böl 2-də 1-də 2-də 1-in tərsi deməkdir. O da cavabımız 2 olacaq. C variantı. Bu da qəşəng bir sual idi. Gəldim 7-ci sual. Burada işimiz biraz asanlaşdı. Deməli, burada bizə bir verib triqonometrik tənlik. Qəşəng sualdır və bu tip suallar istifadə olunur. Ona görə diqqətli olaq, görək nə iş görəcəyik bundan. Yəni, hər dəfə bir triqonometrik tənlik sualı görəcəksiniz. Triqonometriyə aid sual ayrı, tənliyə aid sırf ayrı bir sual verilir. Tangens 56. Birinci nə edə bilərik? Buraya bir 1 yazıb çarpaz vuraq. 1 çıxılsın sinus 2x bərabərdir. Tangens 34 vurulsun, tangens 56. Nəsə, burada bir oxşarlıq var. Fikir versəz, bunların cəmi bizə 90-ı verir. Aha, biz demək ki, bayaqki qaydadan istifadə edəcəyik. 1 çıxılsın sinus 2x bərabərdir. Məsələn, tangens 34-ün yerinə kotangens 56 yaza bilərsiniz. Çünki ikisinin cəmi 90 dərəcədir. Bu da vurulsun, tangens 56. Bu, əsas enliklərdən biz bilirik ki, kotangens alfa vurulsun, tangens alfa bizə 1-i verir. Demək ki, 1 çıxılsın sinus 2x bərabər 1. 1-də nəyi çıxanda yenə 1 alınır? 0. Yəni, sinus 2x bərabər imiş 0-a. Bunu da bilirsiniz də, bu düstur 2x bərabərdir. Pi K-larda bu 0 olur. Buradan görə bilərsiniz. Burada sinus 0 olur, bir də burada. Burada 1-dir, burada da 1-dir. Yalnız 2 yerdə 0 olur. Buradan bura gəldi 0, qayıtdı 0, getdi 0. Hər dəfə bu pi K-larda K deməyimizdə səbəbi odur. K burada tam ədəddir. Amma burada biz 2x-i tapmışıq. Bizə x lazımdır. Hər tərəfi 2-yə bölsək, x bərabərdir. Pi K bölünsün 2, K yenə də tam ədəd olmağa məcburdur. Pi K bölünsün 2, K da tam ədəddir, D variantı. Gəldim 8-ci suala. Bərabərsizlik sualıdır. Bərabərsizliyin hər şeyindən istifadə edilir burada əməli var. Həm modul bərabərsizliyi var, həm də kvadratik bir bərabərsizlik də veriblər. Biz burada diqqətli olaq. Bu qələm nəsə mənim çox xoşuma gəlmir. Elə bil ki, açıq yazır biraz. Neyək burada? Bu qələmlə biraz yazaq, bəlkə daha yaxşı oldu. Deməli, birinci, yuxarıda bir kvadrat tənliyimiz var. Əbəl, bu başqa məsələ. 39, kiçik bərabər 0. Aşağıda da bir modul tənliyimiz var. Gəlin, birinci, kvadrat tənliyi həll edək. Yazıram bunu aşağıda. 2x kvadrat çıxılsın, 7x çıx 39, kiçik bərabər 0. Burada diskriminantla tapa bilərik, yaxud parçalama üsulu ilə də getmək olar. Amma yaxşı olar ki, sizə fərqli bir üsul da deyim. Bax, burada bunu vuruqlara ayırırıq. Bunu, məsələn, 2x və x kimi vuruqlara ayırmaq olar. 2x-i x-ə vuranda 2x kvadrat alınır. Bir də mənfi 39 götürürəm. Bu da 3 vurulsun 13 deməkdir əslində. Amma biri mənfi olmalıdır. Çünki mənfi 39 alınmalıdır. Buradan fikirləşirəm ki, çarpaz vursam, hansını mənfi etməliyəm? Mənfi 7x alınması üçün. 13-ü bura vursam, olmaz. Onda bunları çarpaz vuracam. 2x-i vurdum 3-ə oldu 6x. Buranda mənfi yazaram ki, x-i də mənfi 13-ə vuraraq, mənfi 13x. Üzərinə 6x gələrək, mənfi 7x alınır. Bir də diqqətlə baxın, bunu vuruqlara ayırdım, bilməyənlər üçün deyirəm, çünki bu çox bilinməyən bir üsuldur. 39-da 2 vuruqa ayırdım, 3 və mənfi 13 kimi. Və buradan baxdım ki, 2x-i 3-ə vuranda 6x alınır, x-i mənfi 13-ə vuranda mənfi 13x alınır. Mənfi 13x-in əlində 6x-i cəmlində mənfi 7x alınır. Demək ki, düz tapmışam. Əgər düz vuranda alınırsa, çarpaz yazacam. Yəni, x-in üzərinə 3-ü gələcəm,
2x-in də üzərinə mənfi 13-ü gələcəm. Bitdi. Bu da bizim buruqları ayırmamız. Maraqlı bir üsuldur. Bunun izahını hətta paylaşmışam. YouTube-da video kimi var. Kvadrat köklər yazın, yaxud da diskriminant yazın. Kvadrat kök deyirəm. Diskriminant yazın, kök tapılması. Oradan tapacaqsınız. Yaxud keçin playlistlərə, orada qaydalar və isbatlar hissəsindən tapa bilərsiniz. İndi nə iş görəcəyik? Bir dənə bunu yoxlayaq. 2x kvadrat çıx, 13x, 6x düzdür. Əla. İndi bir ədəd oxu çəkək. Bura bir 0 yazaq. Hər ehtimala. Düzdür, ehtiyac yoxdur burada 0, amma yenə də yazdım ki, mənfini müsbətə ayıra bilək. Burada bax fikir verin, mənfi 3-dür bunun 0-a çevirən qiymət. Bunu da 0-a çevirən qiymət 6.5-dir. 2x çıx 13-ü 0-a bərabər eləyirsiniz, 6.5 alınır. Demək ki, bir kökümüz, yəni bir sınaq nöqtəmiz 6.5 oldu. Hətta daxildir, çünki daxildir işarəsi var. Bir də mənfi 3 oldu. Deməli, bu 3 yerə ayrılacaq. 0-dan işiniz yoxdur, 0-ı özümdən yazmışam. Buna heç baxmayın, burada bir şey yoxdur. Burada bir sərhəd nöqtəsi yoxdur. Yəni sadəcə dedim ki, bilək də hardan hara getməliyik. İndi qiymətlər verirsiniz. Müsbət, mənfi, müsbət alınmalıdır hər zaman. Əgər baş əmsal müsbətdirsə. Bu, bizə kiçik bərabər dediyi üçün biz də kiçik hissəsini götürürük. Mənfi 3 ilə 6.5 hissəsi götürdük. Bu, bizim 1 cavabımız. Və burada fikir verin, tənilər sistemi var. Demək ki, biz bu iki cavabı kəsişdirməliyik. Gəldim ikinciyə. İkinci mənə deyir ki, modulda 2x çıx 5 böyük olsun 3-dən. Məsələ, bu qələm çox mənə narahat gəlir. Burada nə edirik? Və bu modulun 3-dən böyük olması üçün ya içərdəki ifadə 3-dən böyük olacaq, ya da içərdəki ifadə nə olmalıdır? Kiçik olacaq mənfi 3-dən. Hansı məntiqlə? Bax, buradakı ifadə 3-dən böyük olsa, məsələn 4-də olsa, modul da 3-dən böyükdür. Eyni zamanda mənfi 3-dən kiçik, məsələn mənfi 4-də olsa, modulu yenə də 3-dən böyükdür. Yəni, bu hazır bərabərsizlik həllidir. Məntiqin də sizə dedim ki, yadınızdan çıxmasın. Mənfi 5-i sağa attım, oldu 8. Buradan x böyükdür 4-dən. Bu biri. 2x, mənfi 5-i sağa attım, oldu müsbət 2. Hər tərəfi böldüyüm 2-yə 1 alındı. X böyükdür 4-dən və x kiçikdir 1-dən. İndi uşaqlar fikirləşir ki, burada mən kəsişmə tapmalıyam, yoxsa birləşmə tapmalıyam. Bu sualı uşaqlar özünüzə verirsiniz imtihan vaxtı, yaxud misal həll edəndə və baxırsınız məsələyə. 4-dən böyüklər və 1-dən kiçiklər hamısı ödənirsə, niyə kəsmə tapım ki mən burada? Əlbəttə, 4-dən böyüklər burada ödənəcək. Çünki özüm demişdim ki, 3-dən böyük olsa ödənər. Burada da mənfi 3-dən kiçik, x 1-dən kiçik olduğu zaman alınır. Məsələn, 0 verərsən, onlar burada mənfi 5. Modulda müsbət 5 çıxacaq, 3-dən böyük. Deməli, bu da ödənir, bu da ödənir. Niyə kəsmə tapıram ki? Birləşmə tapmalıyam. Böyükdür 4-dən, kiçikdir 1-dən. Yəni, 1-dən kiçiklər mənfi sonsuzluqdan 1-ə qədər birləşir, 4-dən böyüklər 4 müsbət sonsuzluq. Bu da ikinci cavabımız. Amma diqqətli olun ki, bu iki cavab kəsişdirilməlidir. Çünki bizə tənillər sistemi verilib. Sistemdə kəsişmə olur. Əgər heyət verilsəydi, heyət bax bu cür olur. Buna deyirlər heyət, yaxud külliyyat da deyirlər. Bu zaman nə iş görürdük? Birləşmə tapırdıq. İndi buradan gəlin kəsişmə tapaq iki cavabımızdan. Bir cavabımız bax belə idi. Mənfi 3-dən 6.5-ə kimi. Özləri də daxil idi. Bir cavabımız bax budur. Bunu qeyd elədim. Digər cavabımız isə 1 var idi burada. 1-i qeyd edirəm. Bir də 4 var idi. 4 də bu tərəfdədir. Yəni 1 ilə 4 əslində içəridə oldu. Bu aralığın içərisində. 4-dən böyüklər və 1-dən kiçiklər. Bu necə? İndi baxıram ki, harada kəsişmə var? Mənfi 3-dən 1-ə qədər kəsişmə var. Mənfi 3-dən 1-ə qədər birləşir. Bir də 4-dən 6.5-ə kimi kəsişmə var. Sərhədlərə diqqətlə baxsaz, burada 6.5-i bu cür saxladım. Kəsişmə oldu burada. İndi bizdən nə istəyirdi bu? Qorxdum, elə bildim, hələ də 3-cü sualdayıq. 8-ci sual. Tam əllərin cəmini tapın. Mənfi 3, mənfi 2, 0, 1 yoxdur artıq. 1 çünki daxil deyil. Buradan 4 yoxdur, 5 var, bir də 6 var. Mənfi 2 ilə mənfi 3 ilə 5-i apardı, bir dənə qaldı 6. Bu da cavabımız 6 yoxdur. Necə yəni yoxdur? Bir dənə diqqətlə baxaq. Mənfi 3, mənfi 2, mənfi 1 hara getdi bəs. Mənfi 1 də var idi. Yadımızdan çıxmışdı az qalaq. Mənfi 1 ilə də 6-nı cəmləsək, müsbət 5 qalacaq. Diqqətli olaq. Hətta belə düşünmək olar. Mənfi 3, mənfi 2, mənfi 1 elədi, mənfi 6. Bu 3 dənəsi bu 6-nı apardı, 5 qaldı. D variantı. Gəldim 9-cu suala. Deyir ki, iki yüzlü bucağın bir üzündə yerləşən nöqtə onun tilindən 10 cm məsafədədir. İki yüzlü bucaq uşaqlar, iki müstəvi düşünün. İki dənə müstəvi belə kəsir.
Belə görüm, aydındır. Hə, məsələn, iki dənə müstəvi belə kəsilir. Biz buna sadəcə bax, iki şüa kimi baxa bilərik. Daha rahat gəlsin deyə bizə. Həmişə iki yüzlü bucağa bir şüa kimi belə baxırıq. Burada 60 dərəcə var. Yəni burada siz müstəvi də yarada bilərsiniz. Söz yox. Bu necə müstəvi oldu? Hə, bax, belə bir müstəvi. Bunu da məsələn belə eləyərik. Peki, belə eləyək. Nəsə, burada iki dənə müstəvi var. Yəni buradan da demək daha doğrudur. İki dənə müstəvi kəsişdi və burada bir bucaq əmələ gəldi. İndi biz buna sadəcə nə kimi baxacağıq? Elə iki dənə şüa kimi baxsaq işimiz daha rahatdır. İkizli bucaq görən kimi bu cür çəkin. Və bu nöqtə, o nöqtəsi bunun tilidir. Bu ikizli bucağın, onu yaddan çıxarmayın. Deyir ki, bir üzü üzərində bir nöqtə götürülüb və bu nöqtə onun tilindən, bax, o nöqtəsindən 10 santimetr məsafədədir. Bu nöqtə A nöqtəsindən tilə qədər məsafə 10 santimetr. Bu nöqtədən o biri üzə qədər məsafə. O biri üzə qədər məsafə deyirsə hündürlüyü endirirsiniz mütləq. Hündürlük 90, 60, 30. Deyəndə ki 30, 60, 90 üç bucağı hər yerdə lazımdır. Uşaqlar inanmır. 90-ın qarşısı 10-dursa 30-un qarşısı 5-dir, 60-ın qarşısı 5 kök 3. Bizdən də elə 60-ın qarşısını soruşur. Deyir ki bu nöqtədən bura qədər məsafə 5 kök 3-dür. Bu da oldu A variantı. Gəldim 10-cu suala. Siz 10-cu sualı oxuyun. Mən bir dənə bu qələmi dəyişdirim. Aha, 10-cu sualda bizə deyir ki, Məhəmməd 300 səhifəli kitabı müəyyən hissəsini hər gün 10 səhifə, qalan hissəsini isə hər gün 15 səhifə oxuyaraq 23 günə bitirmişdir. Deməli belə düşünürəm. Deyək ki, bu hər gün 10 səhifə oxuyur. X gün 10 səhifə oxusun. Nə gözəl oldu bu qələm. X gün 10 səhifə oxuyur. Üzərinə gəl, 23 günə bitirib axı. Yerdə qaldı 23 çıxılsın X gün. Bu zamanda nə qədər oxuyub? 15 səhifə oxuyub. Və nəticədə 300 səhifəli kitabı bitirib. Çox sadə. X gün 10 səhifə oxudu, 23 çıxılsın X gündə 15 səhifə oxudu və cavab 300 alındı. İndi bunu həll edəcəyik. 10x üzərinə gəl, 23-ü 15-ə vurana qədər axşam olacaq. Oldu deməli 300, 345 mi oldu? 20-ni vurdum 15-ə, 300, 3-ü də vurdum 45. Çıxılsın 15x, bərabər 300. 10x-dən 15x çıxdı, mənfi 5x. 345-i sağa atanda mənfi 45. Buradan da x bərabər 9 alınacaq. X-i 9 tapdıqsa, nə soruşur? Məhəmmədin hər gün 10 səhifə oxuduğu günlərin sayını tapın, elə 9 gün. Bu da oldu Y variantı. Bu onun cavabıdır. Gəldim 11-ə. 11-ci sual da maraqlı suala oxşayır. Görək, nə iş görəcəyik burada. Deməli, bizə verib bir ifadə, maraqlı bir ifadədir. Bu ifadə deyir ki, ifadəsinin qiymətini tapın. Bu tip sualları da uşaqlar həmişə, bax, burada x-i yerinə yazıb da tapa bilərsiniz, amma o çox zülm olacaq. İmtahan demək olar ki, bitəcək siz x-i yerinə yazıb tapana qədər. O səbəbdən də nə edirsiniz? Mütləq ki, burada asan bir düstur alınmalıdır ki, oradan tapasınız. Bax, bu düsturda fikir verin. Məxrəcdə ikilər var. Mən də məxrəci bilirsiniz, çox da sevmirəm. Birinci mötərizədən də, ikinci mötərizədən də ikidə biri çıxaraq kənara. İkidə biri kənara çıxarandan sonra içəridə nə qaldı? Bunu bəlkə belə eləyək. Hə, belə daha yaxşıdır. Həm buranı görün, həm buranı. İkidə biri çıxartdım kənara. Bax, burada qaldı x. X-i 2-də 1-ə vuranda 2-də 1 x alınır. Bir tərəfdən də 2 qaldı burada. Çünki 2-də 1-i 2-yə vuraram ki, mənfi 1 alınsın. Mənfi 2-yə yəni. Yenə də burada 2-də 1-i çıxarıram. Bu biri mötərizədən də. Qaldı x kvadrat. Üstə gəl. Bax, burada x var idi. 2-də 1-i çıxarandan sonra qaldı 2x. 2-də 1-i 2x-ə vuraram. X alınır. Üstə gəl, bir də qaldı burada 1. Niyə 1 qaldı? Çünki 2-də 1-i, daha doğrusu 1 qalmadı. 4 qaldı. 2-də 1-i 4-ə vuraram. 2 alınır. İndi burada fikir verin. 2-də 1-ləri kənara yazsaq, olacaq 4-də 1 vurulsun. Bu ikisi isə bir düstur əmələ gətirir. X kub çıxılsın 8-in düsturudur bu. Yəni x kub çıx 2-nin kubu. Həqiqətən də bu fikir verin. Birincinin kvadratı, ikisinin hasili, bir də ikincinin kvadratı, ikinci mötərizədə. Bu bərabərdir. 4-də 1 vurulsun. X-imiz nə idi? Üçüncü dərəcədən 4. Yəni üçüncü dərəcədən 4-ün kubu çıxılsın 8 bərabərdir. Bu kubla dərəcəni apara bilərik. Təbii ki, məcazi mənada aparmaq deyirik. 4-dən 8 çıxacağıq, mənfi 4. 4-də 1 də mənfi 4-ə vuranda mənfi 1 alınacaq. Bu da oldu B variantı. Gəldim növbəti suala. Bu tərəfdə də artıq. 12.
12-də deyir ki, yan səhətinin sahəsi bu qədər olan kubun tam səhətinin sahəsini tap. Bu əslində 9 səviyyəli də sualdır. 9-a da istifadə olunur bu sual tiplərindən. Deməli, biz bilirik ki, kubun tam səhətinin sahəsi 6a kvadratdır. Niyə? Çünki kubun 6 dənə üzü var və hərəsi də kvadratdır. Onda 6 dənə a kvadrat. Bir də var S yan. Kubun 2 dənə oturacağı var, 4 dənə də yan üzü var. Onda yan da olacaq 4a kvadrat. Bizə deyir ki, yan səhətinin sahəsi 120-dir. Yan səhətinin sahəsi düsturu bu idi. 4a kvadrat bərabərdir 120. Hər tərəfi 4-ə bölsəm, a kvadrat bərabərdir 30. Bu yadımızda qalsın. Bizə deyir ki, tam səhətinin sahəsini tapın. Demişdik ki, 6a kvadrat 6 vurulsun 30 olacaq. Bu da oldu 180 C variantı. Gəldim növbəti suala 13. Perimetri bu qədər olan rombun diaqonalları bu nisbətdədir. Rombun sahəsini tapın. Bu sual tipi də çox istifadə olunan suallardandır. Belə eləyə bilərik ki, ya deyərsiz ki, düstur bilirəm. D1-in kvadratı üstə gəl, D2-nin kvadratı bərabərdir 4A kvadrat. Buraya yazarsan 3K, bunu yazarsan 4K, bərabərdir 4A kvadrat. Oradan da A-nı bilirsən axı. 4-ə bölərsən bunu, taparsan yerini. İstəyirsiniz bunu yazaq, sonra o biri yolla da deyərik. Bir diaqonalımız 3K olsun, 3K-nın kvadratı üstə gəl. Digəri 4K olsun, 4K-nın kvadratı olacaq. Bərabərdir 4 vurulsun. Perimetrimiz 30-dursa, axı biz bilirik ki, rombun bütün tərəfləri bərabərdir. Onda 30-u böləcəm 4 yerə. 30 böl 4-də ixtisar aparsanız 2-yə 15 böl 2 oldu. 4A kvadrat. Burada kvadrat var düsturda. Bitdi. 3K-nın kvadratı olacaq 9K kvadrat. Bilmirəm artıq hansı cümləni birinci deyim. 4K-nın kvadratı 16K kvadrat. 4 vurulsun. Bu da kvadrata yüksəldəndə 4-də 225 olacaq. 4-lər getdi. Burada alındı 25K kvadrat. Bərabərdir 225. Buradan da K kvadrat bərabərdir 225-i 25-ə bölək. Deməli 9 olacaq. Çünki 225 15 vur 15-dir. 5-ləri ayırsaq 5 vur 5 3 vur 3. Oradan da K 3 alındır. 3 alınandan sonra artıq nəyi istəyir? Rombun sahəsini. Diaqonalları tapaq. Demişdi ki, biri 3K-dır. Yəni 3 dəfə 3 9 K-nı bilirəm axı. Biri də 4K idi. Yəni 4 dəfə 3 12. Rombun da sahə düsturu nə idi? S bərabər D1 vur D2 bölü 2. Diaqonallar hasilinin yarısı. Sözlə deyin ki, yadınızda qalsın. Kimisə yadında qalmırsa. 6 və 9, 54. Deməli, bu da oldu B variantı. Hansısa düsturu yadınıza saxlaya bilmirsinizsə, nə edirsiniz? Sözlə tez-tez təkrarlayırsınız ki, hərf kimi yadınızda qalmasa belə, söz kimi yadınızda qalsın və bu daha effektiv üsuldur. Çünki bəzən hərflər dəyişə bilir, amma sözlər, daha doğrusu sözlər ilə-ləbət sabit qalacaq. Gəldik. Bu sual tipləri yəqin ki, sizdə istifadə olunmayacaq. Çünki bu material kimi çıxarılıb. Amma yenə də kiməsə maraqlıdırsa izah edək. Yaxud da gələcək illərdə bəlkə də istifadə olundu. Ona görə mütləq ki, deməlik, bu sualı keçmək olmaz. Ən kiçik müsbət arqumenti P-dir. Maraqlı sualdır uşaqlar bu əslində. Bura diqqətlə qulaq asın ki, çünki onsuz da bu sizə sual kimi lazım olmasa da məntiq olaraq lazımdır. Yəni bu kompleks ədədlərin məntiqində. Biz bunu uşaqlar X və Y, Y deyə ədədləri yaza bilərik. Kompleks ədədləri niyə? Çünki biz sadəcə əvvəllər həqiqi ədədlərdən istifadə edirik və bizə bir dənə ədəd oxu lazım idi. X ədəd oxu. Amma indi xəyali hissə də gəldiyi üçün Y, İ də bura yazmalıyam. Bax, fikir verin. Argumenti P-dir. Argument P-dirsə, bax, burada həqiqi ədədlər var, burada xəyali ədədlər var. X-i də iştirak edəndə, məsələn, X-i də müsbətdirsə, olur bu rübdə. Xəyali isə müsbətdirsə, həqiqi isə mənfisə, burada və belə-belə davam edir. Hər ikisi mənfi onda, məsələn, bura olur, daha doğrusu bura olur və s. Sinus, kosinus kimi əslində buna baxa bilərsiniz. İndi bizə deyir ki, argument P buradadır. Buradadırsa, fikir verin. Bunun demək ki, xəyali hissəsi yoxdur. Sadəcə bu, yuxarıda olsa deyərdim, bu da var, bu da var. Amma bu sırf nəyin üzərindədir? X oxun üzərindədir. Və məlum məsələdir ki, burada mənfi olacaq qiymət. Mənfi bir A qiyməti olacaq. Demək ki, nə başa düşdüm? Xəyali hissəsi yoxdur. Onda bura sıfır olmalıdır. Xəyali hissə yoxdur. İyi bilirsə, xəyali hissədir. Burada nə olmalıdır? Mənfi olmalıdır. Bitdi. Sual əslində budur. A kvadrat çıx 9 bərabər 0 deyirsiniz. Buradan A alınır 3 və A alınır mənfi 3. Hansını götürüm? İkisi də xəyali hissəni 0 edir. Amma buranı mənfi 3 müsbətə çevirəcək. 2 çıxılsın mənfi 3 olacaq müsbət 5. Demək ki 3-ü götürməliyəm. Bax, fikir verin, niyə mənfi götürdüm? Çünki bu ədəd oxunun solundadır. Həqiqi isə mənfi olmalıdır. Qəşəng sualdır həqiqətən də C variantı. 15. Heyif ki, çıxartdılar kompleks ədədləri, çox belə yüngül formada saxlayıblar. Paralel köçürmədə bu nöqtəsi koordinat başlanğıcına nəzərən simmetrik olduğu nöqtəyə keçir. Demək ki, A nöqtəsi mənfi 2, 5 gəlir çıxır hara? Koordinat başlanğıcına nəzərən simmetrik. Yəni, hər ikisi işarəsini dəyişir. Mənfi 2, müsbət 2 olur,
müsbət 5-dən mənfi 5 olur. Deyir, indi bu B nöqtəsi, yəni 3 mənfi 6 hara gedər? Onu tapmalıyıq. Baxıram ki, x-in başlarında oynaçıblar, mənfi 2 müsbət 2-yə gəlib. Yəni, buraya yazıq, x-çıq bərabərdir, x üzərinə gəl 4. Üzərinə 4 gəliblər ki, buna çevrilib. Y-imizin başlarında oyun gəlib, 10 çıxıblar. 10 çıxanda mənfi 5 alınır. Demək ki, mən də burada 3-ün üzərinə 4 gələcəm. Mənfi 6-dan da 10 çıxacam, olacaq mənfi 16. 7 mənfi 16 harada var? B variantında var. Gəldim 16-cı suala. Tənlər sistemindən x üstə qədər y cəmini tapın. Yenə sadə sualdır. X bərabər 5 y. Yəni, uşaqlar, buraxılış əslində bu qədər bu səviyyədə olur. Bundan çətin olmur. Bu ilki buraxılışlara baxa bilərsiniz. Daha da asan düşmüşdü. 2x çıxılsın, 7 y bərabər 12. X-in yerinə 5 y yazacam. X bərabər 5 y. 2 vurulsun 5 y, yəni. Çıxılsın. 7y bərabər 12. Əslində, buradan davam edə bilərik. Bir də çox tez-tez yazmayayım. 10y çıx, 7y oldu. 3y bərabər 12. Buradan belə çıxır ki, y-imiz 4 imiş. Y 4 isə gətir qoy yerinə. 5 dəfə 4. X-imiz də sən demə 20 imiş. X də bərabər 20. 20 üstə qədər 4-ü istəyir bizdən. X üstə qədər y-də oldu 24. Gəldim 17-ci suala. Bu da çox tez-tez istifadə olunan suallardandır. Bunu elə buradan da yaza bilərik. AD-ni bizə 8 verib. DS-ni də 10 verir. Burada olsun x. Biz deyirdik ki, toxunanın kvadratı bərabərdir. Kəsənin çöldə qalan hissəsi vurulsun. Bunu niyə mötərz yazdım? Vurulsun ümumi kəsən. A-dan S-yə. Təbii ki, ümumi kəsən demək doğru deyil. Çünki ümumi kəsən sonsuza qədər davam edir. Kəsənin bir sonu yoxdur. Nə deyirdik? Çevrə ilə iki ortaq nöqtəsi olan düz xəttdə kəsən deyilir, düz xəttdə, düz xətt parçasına yox. Yəni, bu belə davam edir. Sadəcə, bizə bu hissəsi lazımdır deyə biz belə yazırıq. X kvadrat bərabərdir 8 vur 18. Bu da olar yəqin ki, 144. X də bərabər olar 12. AB-ni bizdən istəyirdi, 12 tapdıq. Yarım saatdir, hələ ki, 17 suala baxmışıq. Biraz sürətlənək məncə də. Hər şeyi uşaqlar çox ətraflı deməyə çalışıram. Çünki bu sürətlə geçsə nə faydası var ki, siz istəsə sürətlə geçə bilərsiniz. Amma kimsə hamısını öyrənmək istəyirsə, yavaş-yavaş deyək. Əvvəl buraya yazacaq sinif. Sinif olsun 100%. Sinifdə 100% şagird var. Bu faizi alman, bu faizi rus dilini bilir. Şagirdlərin 15%-i heç bir dili bilmir. 15%-i heç bir dili bilmirsə, 100%-dən çıxaq 15%-i. Qaldı 85%. Yəni, biz 85%-dən söhbət edirik. Bizə lazımdır dil bilənlər. Bilməyənləri biz neyin edirik ki? Müasir dünyada çıxdıq 15%-in, qaldı 85%. İndi. Biz belə bir düstur bilirdik. NA birləşir B, bərabərdir NA, üstə gəl NB, çıxılsın NA kəsişir B. Cəmləyirdik, kəsməni çıxırdıq və bu bizə birləşməni verirdi. Bu çox çətin bir düstur deyil, Euler-Venn diaqramından rahat görünür. İndi buradan birləşməni bizdən soruşur. Daha doğrusu birləşməni bizə verib, 85%. Çünki birləşdirəndə hər iki dili bilənlər, yəni bütün sinif 85% oldu. Hər iki dili bilənlər yox daha doğrusu. Alman dilini və rus dilini bilənlər bir yerdə 85%-dir. İndi həm alman, həm rus dilini bilənlər o ayrı məsələ. Amma ümumilikdə 85% uşaq dil bilir. Məsələ budur. NA. A olsun alman dili bilənlər. Bu 50%-dir. B olsun rus dili bilənlər. Bu da 70%-dir. Şərtdə özü verib, buradan yəqin ki görürsünüz. Çıxılsın. NA kəsişir B. Bax, bunu bir dənə bilmirəm. Buradan da 85% bərabər, da 85 yazıq. Bərabərdir 120, çıxılsın N, A kəsir B. Buradan da N, A kəsir B nə olacaq? 120-dən neçə çıxanda 85 qalır. Bunun üçün 120-dən 85 çıxıb tapa bilərik. Bu da yəqin ki, nə olacaq? 15-35%. Deməli, hər iki dili bilənlər 35% imiş. Euler-Venn ilə də bunu belə baxıb tapa bilər. Buraya bir x yazardıq, kəsməni bilmirik deyə. Buraya yazardıq 50 çıx x, buraya yazardıq 70 çıxılsın x və üçünün cəmi də bizə verməlidir 85. Mən bunu həmişə Euler-Venn ilə deyirəm. Bu dəfə də belə demiş olaq. Gəldim 19-cu suala. Loqaritma sualıdır. Bu sualda nə edə bilərik? X-i də bax 2 əsasdandır. Bu ifadəni sola gətirək. Loqaritma 2 əsasdan 3x çıxılsın 2, bölünsün 3x üstə gəl 2. Üstə gəl, sola gələndə artıq üstə gəlmə oldu. Loqaritma 2 əsasdan 9x kvadrat çıx 4. Bərabərdir 4-ə. Bilirdik ki, əsaslar eynidir loqaritmalarda və burada toplama işarəsi varsa, demək ki, bu ifadələri bir-birinə vuracaq. Yazacaq loqaritma 2 əsasdan
3x çıxılsın, 2 vurulsun, bölünsün, 3x dəqiq 2 vurulsun buradakı ifadə. Bunu da birbaşa vuruqlara ayırsaq, fikir verin, bu görünür də, bu 4 də 2-nin kvadratıdır. Olacaq 3x çıxılsın 2, 3x üstə gəl 2, bərabərdir 4. 3x üstə gəl 2-lər getdi, alındı logarifma 2 əsasdan 3x çıxılsın 2-nin kvadratı, bərabərdir 4-də. 2-nin 4 qüvvəti buna bərabər olub. Yəni, bunu belə yazırdıq da biz. Və burada bir dənə düstur kimi yazım. Logarifma A əsasdan B bərabər C-dirsə, B bərabərdir A üzərində C. 2 qüvvətində 4 yazanda bu ifadəni bizə verməlidir. Qısaca, bura 16 olmalıdır ki, 2 üzərində 4 bizə 16-nı versin. Onda yazıram, 3x çıxılsın 2-nin kvadratı bərabərdir 2 üzərində 4, yəni 16. 16-dırsa, onda bu ifadə hər iki tərəfdən kök alaq. Modulda çıxacaq, bərabər 4. Buradan da kök aldım, buradan da kök aldım. Onda 3x çıxılsın 2, ya 2 olar, ya da mənfi 2 olar. Yoxsa, üzr istəyirəm, çox üzr istəyirəm, ya 4 olar, ya da ki, mənfi 4 olar. Çünki artıq kök almışam da, bir də təzdən niyə kök alıram ki, bu modul ya 4-dür içərisi, ya da ki, mənfi 4-dür. Buradan 3x bərabərdir 6, x bərabər 2 alınır. Buradan da 3x bərabərdir mənfi 2. Mənfi 2, deməli, sağa gedəndə müsbət oldu. X də bərabərdir mənfi 3-də 2. İki dənə burada cavabımız oldu. Amma diqqətlə baxaq bizim misalımıza. Biz x-ə mənfi 3-də 2 verə bilmərik. Niyə? Çünki bura mənfi 3-də 2 versən, aşağı olacaq 0, məxrəc 0. Məxrəc də 0 ola bilməyəcəyinə görə bu kənar kök adlanır. Yəni, bunu götürmək olmaz. Kənar kökdür. Cavabımız 2 oldu. Gəldim 20-ci suala. Deyir, bu parabolasının simmetri oxunun tənliyi. Biz bilirdik ki, parabolada simmetri oxunun tənliyi M bərabərdir, mənfi B bölünsün 2A düsturundan. Biz buna belə deyəcəkdir. X bərabərdir, mənfi B bölünsün 2A. Bu bizim nəyimizin düsturudur? Parabolamızın simmetri oxunun düsturudur. Bunu yaddan çıxarmayın. Çünki istifadə olunan sual tipidir. Bir gün parabolanı əvvəldən axıra kimi izah eləmək fikrim var. Qismət olsa eləyərik. İstək olsa və qismət olsa. Deməli, mənfi B bölünsün 2A bərabər olacaq nəyə? 1 bölünsün 2B-yə. Çünki simmetri oxunun tənliyini bu cürdə verib. Biz öz bildiyimiz tənliyi yazırıq. Bu da məsələdə verilən tənlikdir. Buradan elə yaxşı olar ki, ikiləri ataq. Qalacaq mənfi B bölünsün A. B-miz nədir? Gəlirəm sualımıza. B-miz elə B-dir. Fikir verin. Burada A, B, C. X kvadratın əmsalı A olur, X-in əmsalı B olur, sərbəst hədddə C olur. B bölünsün A. A-mız nədir? Mənfi 4. Bu mənfi bu mənfini aparacaq bu arada. 1 bölünsün. B-miz yenə də B-di qalsın. Çarpaz buradan vursaq, B kvadrat bərabərdir 4. B onda bərabərdir plus minus 2. Müsbət 2 də ola bilər, mənfi 2 də ola bilər. Bizə burada problem yaradan nəsə varmı? Yoxdur. Demək ki, hər iki kök doğru cavabdır. Problem yaradan nəsə olsa, mütləq axıra kimi baxın ki, bəlkə də nəsə var. Yoxdursa heç nə. Elə cavab belə olur. Gəldim 21-ci sual. 21-də deyək ki, sırasının medianı, ən böyük fərqi və ədədi orta. Hər şey verilib. Bütün statistika buradadır. Ona görə diqqətlə baxaq. Medianı ən böyük fərqinin 5-də 3 hissəsindən 2 vaid böyükdür. Burada maraqlı bir nüans var ki, A natural ədəddir. Naturaldırsa, 6A, 4A-da mütləq böyükdür. Yaxud 2AA-da mütləq böyükdür. Çünki bunlar natural ədədlərdir. A hər hansı bir natural ədəd olsun, məsələn 7 olsun. 7-ni 6-ya vurunda təbii ki, 4-ə vurulmuşundan daha böyük bir ifadə alınır. Əgər A-nın naturallığı verilməsəydi, biz heç nə deyə bilməzdik. Çünki məsələn, bəlkə də A mənfi 4-dür. 6-nı mənfi 4-ə vuranda alınır mənfi 24, 4-ü vuranda mənfi 16. Mənfi 16 mənfi 24-dən daha böyükdür. Demək ki, düzgün gəlmir. Şərtdə verilməlidir əlbəttə. A-mız var, 2A-mız var. Bax, artma sırası ilə düzürəm ki, biz burada median tapa bilək. 5A-mız var, bir də 6A-mız var. Medianı ən böyük fərqinin 5-dir. Demək, əvvəl medianını tapaq. Median necə tapılırdı? Ortadakı hədd bizə lazımdır. Ortadakı həddi, əgər 2 dənə verilibsə, biz bu 2 hədd üçün ədədi orta tapırdıq. Böl 2 bərabərdir. Ən böyük fərqinin, ən böyük fərq nə olurdu? Ən böyük həddən ən kiçiyini çıxırdıq. 6A çıx A oldu 5A. Bu 5A-dan 2 vaid böyükdür. Demək ki, 5A-nın üzərinə 2 gəlsəm, ədədi ortaya mənə verəcək. Belə bir şey aldıq. Ümid edirəm, düz almışıq. Hə, ən böyük fərqinin 5-də 3 hissəsindən, üzr istəyirəm, 5-də 3 hissəsi vurulsun, 5-də 3. Ən böyük fərqinin 5-də 3 hissəsindən 2 vaid böyükdür. Deyirəm, axı belə alına bilməzdir. Buradan alınır 2-də 7A bərabərdir. Bu 5-dən bu 5 getdi. 3A üstə gəl 2. Bunun məxrəcə bir 1 yazıb çarpaz vura bilərik. 2 dəfə 3A 6A, 2 dəfə 2 4 bərabər 7A. 6A-nı da atdım o tərəfə, 4 bərabərdir A-ya. A-nı tapdıq 4.
Nə istəyir bizdən? Sıranın ədədi ortasını tapın. Ədədi orta tapmaq üçün nə edirik? Bütün ədədləri cəmləyib sayına bölürdük. Gəlin cəmləyək. 1 dənə A, 2 dənə A oldu, 3 dənə A, o da 3 dənə A, 6 A, 10 A, 15 A, 21 A. 21 dənə A-mız var. Neçəyə bölürük? 6-ya bölürük. Bu bərabərdir. A-mız da 4-dür. Tapmışıq. 21 vurulsun 4, bölünsün 6. Deməli, belə eləyək. 3 burada var, 2 burada var. 6-nı apara bilərəm. 4-ü 2-yə böldüm, 2 qaldı. 21-i 3-ə böldüm, 7 qaldı. 7 dəfə 2 cavabımız 14. Əməlli başlı bizi yoran bir sual oldu. Asan sualdı, amma mərhələləri çoxdur. ABC-də bərabər yanı trapesiyasında AC diaqonal CD yan tərəfinə perpendikulyardır. AD tərəfinə. Buradan həll edib görək, həll edə bilirikmi? Buradan AD 26-dır. BC 10-dur. Tangens alfanı dir tap. Buradan bir hündürlük endirərəm. Bərabər yanlı trapesiyada hündürlük endirdiyimiz zaman alınan kiçik parça oturacaqlar fərqi olur. Alınan böyük parça, daha doğrusu oturacaqlar fərqinin yarısı olur. Alınan bu kiçik parça A çıxılsın B. Modulu yazıram, yarısı olur. Alınan böyük parça A üstə gəl B-nin yarısı olur. Hər zaman böyük parça cəmin yarısı, kiçik parça fərqin yarısı. Bizim oturacaqlarımız da 10 və 26-dır. Cəmlədim, oldu 36. Yarısı oldu 18. Bura 18 imiş. Çıxdım, oldu 16. Böldüm 2-yə, oldu 8. Kiçik parça 8, böyük parça 18. Fikir verin, burada bir 90 dərəcə var. 90 dərəcədən bir dənə 90 endirilib. Bu nə idi? Evklid düsturu. Biz buradan H-i necə tapırdıq? H bərabərdir kök altında MN. Yaxud da H kvadrat bərabərdir M vurulsun. Kök altında 8 vur 18. Bu da bizə kök altında 144 verər. Buradan da 12 çıxar. Deməli, H-i da tapdıq 12. Artıq tangens tapmağa heç bir əngəl yoxdur. Çünki biz bilirik ki, tangens alfa bərabərdir nəyə? Qarşı katet böl qonşu katet. Yəni 12 bölünsün 18. Hər ikisini 6-ya bölsək, olacaq 3-də 2. Tangens alfamız 3-də 2 oldu. Qəşəng sual idi. Gəldim 23-cü sual. Ümid edirəm, bu anlaşıqlı oldu. Aydın burdan məncə görünür. Əla. 23-ə baxırıq artıq. 2700 ədədinin natural bölənlərinin sayını tapın. Bu da sadə suallardandır. Natural bölən tapmağı yəqin ki, hamınız bilirsiniz. Amma gəlin vuruqları ayıraq. Əvvəl mən bunu 27 vurulsun 100 yazaram. Ondan sonra bilirəm ki, 27 3-ün kubudur. 10-dakı nə deməkdir? 4 vur 25. 4 2-nin kvadratı da 25 də 5-in kvadratı. Hazır. Tam vuruqları ayırdım. Natural bölən sayı tapanda nə edirdik? Qüvvətlərin üzərinə 1 gəlib hasil tapırdıq. 3 üstə gəl 1 vurulsun. 2 üstə gəl 1 vurulsun. 2 üstə gəl 1. Yəni 4 vur, 3 vur, 3. Bu da oldu 36. Gəldim 24-cü suala. Ədədinin tərtibi ilə qiymətli hissəsinin cəmi bu qədərdir. 24. Deməli, tərtibi ilə qiymətli hissəsinin cəmi. Əvvəlcə mən bilirəm ki, bu ədədi belə saxlamaq olmaz. 0,3 dənə 0, A, B. Belə saxlamaq olmaz. Niyə? Çünki qiymətli hissədən, tərtibdən söhbət gedirsə, demək ki, bu ədəd standart şəkildə gəlməlidir. Standart şəkildə də nə olurdu? Ədəd 1 ilə qiymətli hissə, yəni 10 arasında olurdu. 10-dan kiçik, 1-dən böyük bərabər. Yəni, burada belə bir kiçik ədəd yazmaq olmaz. Bu, 1-dən böyük olmalıdır. 1-dən böyük olması üçün də burada A, B formasında olmalıdır. Bunu yazıram A, B. Bax, fikir verin, AB yazmadım. AB 10-dan da böyük ola bilər. A, B yazdım. Böyük ola bilər, yox, böyükdür. Çünki bizə deyir ki, A və B rəqəmlərdir. Və burada biz B-yə 0 da, daha doğrusu B-yə 0 vermək olmaz. Çünki B-yə 0 versək, bunun burada nə mənası olur ki? Gəldim bura. Vurulsun 10 üzərində görüm neçə oldu. Bax, fikir verin. 1, 2, 3, 4 dənə bu tərəfə gəlmiş. Onda çıxılsın 4 yazacağım. Çünki mən ədədi böyütmüşəm. Gör, hardan hara böyütmüşəm. 10 üstü 4 dəfə, yəni 10.000 dəfə böyütmüşəm deyə təzdən kiçiltdim. İndi mən burada tərtibimi bilirəm, qiymətli hissəmi bilirəm. Qiymətli hissəm A çıxılsın B-dir. Tam onda B-dir. Tərtibimiz də mənfi 4-dür. Bunun cəmi birlikdə mənə 0,7-ni verib. Özü deyir ki, cəmi 0,7-dir. Burdan da A, B bərabərdir. Mənfi 4-ü sağa apararam, onlar 4,7. A, B-miz 4,7-ymiş. Bunu da belə də yazsaq, A-mız 4-dür, B-miz 7-dir. Nə istəyir bizdən? A üstə gəl B. 4 üstə gəl 7, cavab 11. Nəhayət son sualımız. Yenə də sürətimiz pis deyil. 44 dəqiqəyə çatdırdıq. Gəldim 25-ci suala. Belə bir çoxluq sualı bizə verilir. Deyir ki, A riyaziyyat fənnindən, B isə fizika fənnindən, C də informatika fənnindən hazırlaşan şagirdlər sayı üçün Eder-Venn diaqramı, təsadüfən seçilmiş bir şagirdin ən azı 2 fənnən hazırlaşması hadisəsinin ehtimalı, onda 4 olarsa informatika fənnindən hazırlaşır. Deməli, gəlin belə fikirləşək. Ən azı
İki şagird nə deməkdir? Bax, fikir verin. Bu x üstə qədər 6 yalnız A-da hazırlaşanlardan, yəni riyaziyyat fənnindən. Bura yazaq riyaziyyat, bura yazaq fizika, bura yazaq nə idi o? İnformatika. İnfo yazaq heç olmasa, əcibdir. Deməli, burdan ən azı 2 fəndən hazırlaşanlar hardadır? Bu bir fən, bu da bir fən, bu da bir fən. Amma x 2 fəndən hazırlaşır. X çıx 4 də 2 fəndən, x çıx 2 də 2 fəndən. Həm A-dan, həm B-dən məsələn. Bu həm B-dən, həm C-dən, bu da həm A-dan, həm C-dən. 6 isə hər üçündən hazırlaşır. 6-nı da götürəcəksən. Niyə? Ən azı 2 fən nə deməkdir? 3 fən də olar, 4 fən də olar, 5 fən də. Ən azı 2 fən. Yəni 2 fənli və ondan çoxları götür. Bir dənə 1 fənli götürmə. Əvvəl biz ehtimal tapırıqsa, klassik tərifə görə əlverişli hallar bütün mümkün hallar. Bütün mümkün halları böləcək. Əvvəl əlverişli hallar qalsın, bütün mümkün halları tapaq. Bütün mümkün hallar hamısını cəmləməkdir. Yəni bütün şagirdləri cəmləyirəm. Gəlin cəmləyək görək nə gəlir başımıza. X üstə gəl 6. Əvvəl bunları cəmləyək, məsələn, kənardakıları. Bu oldu 3x üstə gəl 14, 24. Sonra bunları cəmləyək. Bu üçdənəsin. 3x çıxılsın 6, bir də sonda 6 var. Bu üçün də cəmləyəndə bu 6 ilə bu 6 qədər 6x üstə gəl 24 alınır. Ondan sonra əlverişli hallar. Əlverişli hallar harada idi? Dedik ki, ən azı 2 fənlər, bir də ki, hər 3 fən. Bunlar bizə lazımdır. Ən azı 2 fənlər, yəni 2 fənlər və 3 fənlər. Burada deməli, 3 dənə x-imiz var. Burada mənfi 2 vardı, bir də mənfi 4. Oldu mənfi 6, bir də müsbət 6, 0. Yəni 3x qaldı. Ümid edirəm, düz yazmışıq. Burada həqiqətən də 2x çıx, x çıx 2 idi də yəqin ki. Belə olur. Deməli, burada mənfi 4, mənfi 2, mənfi 6 olub. Bu 6-nı apardı, qaldı 3x. Bərabərdir 10-da 4-ə. Burada 10-da 4 yazıram hələ birbaşa. Hətta 10-da 4-də x-ar aparıb, 5-də 2 yazsaq daha yaxşı olar. İndi gəlin çarpaz vuraq. 3x-i 5-ə vururam, bu ifadəni bura vururam. 6x üstə gəl 24 bərabər 15x. 6x-də o tərəfə aparsaq, 24 bərabərdir 9x deyə bir şey aldıq. Heç bir yaxşı bir şey alınmadı. Məncə nəsə biz yanlışlıq elədik toplamada. Çünki burada əlverişli halların sayı x çıx 2, x çıx 4, x çıx 6, 3x çıx 6, 3x oldu. Düz yazmışıq. Aşağıda da 6x üstə qalır 24. Aha, görək ki, nə gəlir başımıza. Burada 9x alındı. Bu 14x olsa daha yaxşı olardı. Heyf, x bərabərdir 24 böl 9. Bu da yaxşı olmur da. 3-ə bölsək, 3-də nə alınır? 8, 3-də 8. İndi bizə deyir ki, informatika fənninin hazırlaşan şagirdlərin sayı da 3-də 8 alına bilməz burada, çünki şagird necə yarım ola bilər ki. Biz burada nəyəsə yanlış eləmişik. Gəlin diqqətlə baxaq təzədən. Ən azı 2 fənnin azı, burasını düz yazmışıq. Sadəcə hesablama səhvimiz var bizim. Hesablama səhvimizə deyir, diqqətlə baxaq. Bunları cəmlədim. Oldu 3x üstə gəl 24. 14 düzdür. Bunları cəmlədik. Oldu 3x çıx 6, bu da 6, mənfi 6 getdi, 6 üstə qədər 24 düzdür. Ondan sonra 3x, əlverişli halları tapırdıq. X, x çıx 4, x çıx 2, 3x çıx 6, onu da düz yazmışıq. Bəs niyə cavab səhv oldu? 10-da 4, yəni 5-də 2 düzdür, 15x bərabərdir, 12x olacaqdır. 2-ni bura vurmamışam axı. 2-ni 6 üstə qədər 24-də vurmalıydıq. 12x üstə gəl 48 bərabərdir, 15x. 15x-i bu tərəfə, yenə nəsə yanlış oldu. Yəni, şuna diqqətli olun. 12x üstə qədər 48 düzdür. Bunu bura ataq, 48 bərabərdir. 3x, x bərabər 16. Vaxtınızı da aldım, üzülür sayı uşaqlar. Yəqin ki, buranın sürətindən qabağa verərsiniz. İnformatika fənindən hazırlaşan şagirdlərin sayı tapın. İnformatika hansı idi? C idi. Yəni, buranı bizdən istəyir. Sadəcə buran, bu çoxluğu. X üstə qəl 6, üstə qəl x çıx 4, üstə qəl x üstə qəl 10. Nə olacaq bu? 3x, 16 çıx 4, 12. X-in də yerinə 16 yazıram. Yəni 3 vur, 16 üstə qəl 12, 48 üstə qəl 12, 60. Nəhayət sualların sonuna gəldi uşaqlar. Axırıncı sual boş yerə uzatdım. Haqqınızı hal edin. Gələn videolarda görüşənə dək. Sağ olun, özünüzə yaxşı baxın. Videonu bəyənib paylaşmağı da unutmayın. Hələlik.